Əziz və hörmətli vətəndaşlarımız, bir daha hamınızı xoş gördük. Günəş TV-nin canlı yayınına başlayırıq. Bugünkü proqramımızda daha əvvəldən elan etdiyimiz kimi doktor Əlirza Əskərzadə ilə danışacağıq. Azərbaycançılıq, milli vətən, milli ruh hərəkətimiz haqqında ümumiyyətlə və Azərbaycan hərəkatının demək olar ki, bu proqramda keçmişdəki bəzi təşkilatlarımızla danışdığımız demək ki, məsələlərin bir hissəsi kimi də sayıla bilir. Azərbaycan Azadlıq Hərəkatının əsasları nədir? Yəni, bizim əsas istəklərimiz və hədəflərimiz və s. Bu proqram da onun bir hissəsi ola bilir. Amma sadəcə, doktor Əskərzadənin bir akademik şəxsiyyətimiz olaraq fikirlərini bu haqda öyrənməyimiz çox-çox vacib olduğuna görə biz ayrı bir məsələlərə keçmədən sadəcə Dünya Azərbaycanlıları Həmrəylik Gününü bütün həmvətənlərimizə təbrik deyirik. Ümid edirik ki, gələcək günlərimiz daha da çox müttəhid, daha da çox təşkilatlı, daha da çox iradəli olaraq haqlarımızın tələbatı üçün qabağa gedəcəyik birlikdə və doktor Əskərzadəyə daha artıq istifadə eləməyimiz üçün tez mikrofonu veririk. Doktor, çox sağ olun. Deyir, sizin bu universitetdə dərs verdiyinizi biz nəzərdə tutaraq həmişə məşğulliyyət çox olur. İldə 12 ayda bir neçə günkü vaxtınız olur. Onun da bir neçəsini bizə sərf eləyirsiniz. Çox-çox təşəkkür edirik vaxt ayırdığınıza. Buyurun, əvvəla sizdən eşidək, həm vətənlərimizdən yəqin sözünüz vardı. Sonra bugünün proqramına və demək ki, mühüm məsələlərinə qayıdaq. Buyurun. Çox məmnun, Əhməd bəy. Mən də sizin hörmətli qulluğunuza və oradakı çalışan dostlarımızın huzurlarına elə də bərnaməni izləyən bütün həmvətənlərimizə salam ərz eləyirəm və elə fürsətdən istifadə edib 31 desember bu Azərbaycanlıların həmrəylik gününü hamıya təbrik edirəm və ümid edirəm ki, elə buyurduğunuz kimi bərnamə də çox gözəl qabağa gedəcək o dediyiniz mövzular əsasında. Əgər bir səs zat gəldi, çatdı, bir problem zat yoxdur, mən sizə buraxıram, ta sonra idamə verək. Çox təşəkkür edirik, bəli, səsiniz də yaxşı gəlir və belə keçmişdəki kimi biz proqramımıza davam edək və yeri gələndə suallara da həmvətənlərimizdən eşidəcəyik. Həmvətənlərimiz bizə sual da eləyə bilərlər, eyni zamanda e-maillərini, suallarını yaza da bilərlər. Yəni telefon da ola bilər, e-mail də ola bilər. Xahişimiz olacaq ki, sual cavaba gəlində həmvətənlərimiz mümkün qədər suallarını soruşsunlar, daha çox istifadə eləyək. Son zamanlarda Sayın doktor Əskərzadə, son zamanlarda biz şahid olmuşuq ki, bəzi teorilər və ya sözlər ortaya atılır ki, hərəkatımızda müxtəlif fikirlərin olması çox-çox yaxşılığı ilə birlikdə həm də eyni zamanda hərəkəti öz xəttindən caydıra da bilər bəzi bu suallar və ya teorilər və ya fikirlər ki, ortaya atılır. Onun üçün biz demək olur ki, bütün təşkilatlarla ki, danışırıq, çalışırıq ki, bəzi terminlərin anlayışlarını o cür ki, lazımdır öyrənək. Məsələ, birisi deyir ki, vətəni min cür tərif eləyənlər vardır. Birisi milli azadlıq hərəkatımızı ayrı cür tərif eləyir. Bu, hər kəsin özünün hüququdur. Biz onun heç kəsin qarşısını ala bilmərik. Və onun üçün də istəyir ki, hər kəs gəlsin, özü istədiyi kimi bu təriflərə, bu anlayışlara da fikri bildirsin. Öbür tərəfdən, həm də bizim hərəkatımızda, doktor, bu son zamanlarda biz şahid oluruq ki, bizə necə Cümhuri İslami çalışır bir tərəfdən yontalama düşmən düzəltsin, öz düşmənini bizim düşmən kimi bizim hərəkətimizin qarşısına qoysun, yəni özünün düşməninə şərik axtarır və bu beləliklə özünü kölgədə saxlasın. Həmişə bizə desin ki, məsələn, sizin düşməniniz Madagaskardır, mən zarafatla deyirim bunu həmişə, İsraildir, Amerikadır, Rusdur, odur, budur, bütün hamını düşmən yığır, sıralayır. Əgər Cümhur İslamı da deyir düşmən görürsə, bu da onlardan biridir. Yəni, bizim başımız ayrı yerlərə qarışsın, Cümhur İslamı yaddan çıxsın və ya paniranizm yaddan çıxsın o əqidə olaraq. Bu bir tərəfdən, öbür tərəfdən vətən məsələsində də necə Sovetlər Birliyi parçalanmadan əvvəl azərbaycanlılara sizin vətəniniz Sovet vətənidir, Sovetdir deyirdilər və rusların və ya o biri ölkələrin, o biri xalqların torpaqlarını Azərbaycana vətən kimi öyrətməyə çalışırdılar. Təbii ki, Sovetlər dağılandan sonra bəlli oldu ki, Azərbaycanlıların vətəni yenə də Azərbaycandır. Azərbaycana, nə bilim, Baltik cümhuriyyətlərindən, Sibirdən vətən çıxmır. Bunun bir vətəni var, onun da Azərbaycandır. Bu haqda, yəni, vətən anlayışı və hərəkatımızın
hədəfləri və bizim düşmənlərimiz haqqında istərdik əvvəl sizdən eşidək. Sonra söhbətlərimiz bir-bir sizin öz pişnadınızla qabağa gedəcək. Buyurun. Xahiş edirəm, Əhməd bəy, mən də buyurduqlarınızın hamısına qatılıram. Bunlar hamısı çox önəmli məsələlərdir, xüsusən bu milli vətən anlamı. Elə bütün ictimai mübarizələrdə, antirasisti, ziddistemari mübarizələrdə bu vətən anlamı həmişə birinci yer oynur və birinci rolu oynur. Əgər adam orada çaş baş vırsa və bir şəffaf bir düşüncəsi və nəzəri olmasa, elə o, necə ki deyərlər, mehmar elə o dedi, binanın o birinci kərpicini əyri qoyanda bina axıracan əyri gedər. Elə bu da eyni məsələdir. Əgər yəni hər kim ki siyasi baxımdan məsələn indi Azərbaycan yolunda, türkçülük yolunda fəaliyyət edir, o birinci baxışın yerini dəyişsə, şəffaf bir əqidəsi, ideyası olmasa, elə axıracan onun düşüncəsi bu məsirdə əyri üyrü gedəcək və özündən də sonra başqalarının da fikirlərini və əməllərini inhirafa çəkəcək və çəkmə potensialı da vardır. Əhməd bəy, elə sizin o qabaqdan dediyiniz o müqəddəməni nəzərdə alaraq, mən fikirləşirdim ki, biraz ayrı cürə bu məsələyə baxsaq, indi Azərbaycan hərəkətinə və fəallarımızı nəzərdə alanda adam baxır görür ki, ümumi halda üç cürə görüş, dünya görüşü ya ideolojik və siyasi hərəkət və baxış özünü meydana qoymuş. Bəli. Bunların biri ki, bildiyiniz kimi istiqlalçılarımızdır. Bəli. Burada yəni məsələ çox şəffaf və vazehdir. İstiqlalçı hərəkəti ümumi halda milli vətəndən eləyə bilməz ki, vazgeçsin və ya onu hər nəhvindən olursa olsun kölgə altına salsın. Bir nəfər ki, özünü istiqlalçı tanıtdırır, təbii bir müəyyən milli vətən anlayışı var bunun. İstir o milli vətəni, o torpağı və coğrafini istiqlaliyyətə yetirsin. İndi aynən bunun sərhəddatı haradır filan, onlar da biləxərə o mübarizədə özünü təyin edər. Vəli əsli məsələ budur ki, bu insanlarımızın çox aydın və şəffaf baxışları vardır milli vətənə görə. Çünki olmasa dayasan özünü bir istiqlalçı adlandıra bilməz. İkinci qrupumuz Əhməd bəy federalçılarımızdır. Genə elə bu insanların da çox şəffaf və aydın baxışları vardır milli vətən anlamına və onun mövqeyiyyətinə, sərhəddatına və coğrafi deməli mövqeyiyyətinə və locationına. Çünki bizim federalçılarımız da biləxərə istəyirlər milli dövlət qurulsun. Bu milli dövlət harada qurulacaqdır? Doğru. Təbii ki, bir Azərbaycan deyə bir milli vətən vardır və o milli vətənin bir tarixi vardır, müəyyən sərhəddatı vardır. Və bu dostlar, bu fəallarımız, aktivistlərimiz də istəyirlər orada qursunlar bu milli vətəni. Və məncə bu federalçılarla istiqlalçıların arasında deməli bir çoxları da çalışırlar yanlış bəhslər araya salsınlar, dava-şava salsınlar. Məncə ittifaqən bu iki qrup insanlarımızın arasında çox-çox da belə müştərək nöqtələr var. Elə ən önəmlisi Azərbaycançılıq və Azərbaycanı bir milli vətən kimi görməkdir. Yəni, o bir binövrə daşıdır bizim bugünkü mübarizədə. Dediyim kimi, onu hər kim onu gözdən deməli atırsa və itirirsə, bu məsələdə ciddi və doğru düzgün bir köməkliyi geçməyəcək bu mübarizəyə. Üçüncü qrup, Əhməd bəy, mən əlbəttə sonra gələcəyəm detaylı lazım olsa ki, bu qrupların haqqında da danışacaq. Üçüncüsü, türkçülük baxışıdır və bizim əziz türkçülərimizdir. Bunun da elə sabiqəsi bildiyiniz kimi gedir çox qabaqlara. Ən belə o yaxın sabiqəni desək elə İran o inqilabı, İslam inqilabından sonra deməli elə Varlıq dərgisinin çıxışı ilə izlərini görə bilirik oralarda. Bir növ demək olar ki, fərhəngi nasionalizm, kültürel nasionalizm başlanır. Akademik ədəbiyyatda ona etnik nasionalizm də deyilir ki, özünü təyin və tərif edir türk məqüləsi dövrəbərində və onun deməli türk bir etnik hüviyyət kateqorisi olaraq o baxımdan və həm də İranda yaşayan türklərin deməli fərhəngi, kültürel həqlərini, o cümlədən dil həqqini qorumaq yolunda bu əzizlərimizdən mübarizələrini başlamışlar.
Deməli, onun iki cəmbəsi olur, kültürel nasionalist və etnik nasionalist. Müntəha, bunun bir baxış, bir başqa variantı da vardı ki, akademik ədəbiyyatda ona deyilir romantik nasionalist. Məsələn, o da odur ki, dostlar görürsüz deyirlər ki, elə bütün dünyada bir türk milləti var və biz Azərbaycanlılar, İran türkləri də bu böyük türk millətinin bir parçasıdır və o açıdan həm dünyaya baxırlar, həm Azərbaycan məsələlərinə, həm İran məsələlərinə. Burada bu dostların bir böyük fərqi vardır bizim həm istiqlalçılarımızla, həm federalçılarımızla. Əlbəttə, indiyəcən çox qəşəng şəffafcasına açılmamış. Bəli, çün artıq bəhslər elə bu TV-nin gücünə və başqa media qruplarımızın çalışmalarının sayəsində yavaş-yavaş şəffaflanır. Deməli, şəffaf baxışlara da gərək elə qabaqlarında şəffaf sorğu-sual qoyulsun və şəffaf cavablar alınsın. Ta biz görək bu mübarizədə bizim insanlarımız nə istəyirlər və hara getmək istəyirlər. Onların, Əhməd bəy, ümumi halda türkçü baxışın bu cərəyana baxmayaraq ki, bir çox faydaları olmuş. Müntəha bu əzizlərin görüşündə böyük bir zəif ki vardı və çatışmamazlıq ki vardı. Bu milli vətən anlamını kölgəyə salmaqdır. Azərbaycanın özünü bir milli coğrafi kimi və Azərbaycançılığı bir strategik mübarizə kateqorisi kimi və milli vətənin adı kimi kölgəyə aparmaq. Oracan imkan varsa ondan əslən danışmamaq, indi məcburi halda danışanda da biləxərə o dedi bir çox sürətlə bir sözlər deyib getmək və önəmi ümumi halda türkçülüyə və türk ünsürünə vermək. İndi burada bu sorğu-sual araya gəlir ki, aya bunların böyük bir fərqləri vardı o iki variantla ki, dedi istiqlalçılarla və federalçılarla. Fərqləri yoxdur. O anlamda ki, elə istiqlalçının da böyük bir baxışı biləxərə türk insanının həqqini qorumaqdır. Yəni, türkə o cür baxır bir, deməli, etnik hüviyyət kateqorisi məqamında və bir antirasisti mübarizədə tün türk insanı və türk adı və türk sözü özü İranda ariyapərəstlik rasizminin, deməli, düşmənliyinə məruz qalmış, əzilmiş, təhqir edilmiş. O həqdən əlbəttə ilə hamı türkçü tanınır və bir növ türkçülük bu mübarizələrin hamısında vardır. Elə federalçı da o cürdür. Müntəha, bu üç qrupu biz ayırt edirik, xüsusən bu türkçü dostlarımızı oradan ki, bunların düşüncələrində və ideolojilərində türkçülük birinci yeri daşıyır. Halbuki, dediyim kimi, istiqlalçı düşüncəsində, əgər istiqlalın tərifini akademik şəkildə və elmi şəkildə araşdıra bilsək, milli vətən birinci yeri daşıyır, istir gətirsin, milli dövləti qursun və o milli dövlətin əli ilə sabah türk dili deyinəm, türk kültürüdür, türk fərhəngidir, türkün antirasisti mübarizəsidir, bunların hamısını gücləndirsin. Vəli türkçülük baxış əslən Azərbaycançılıqla işi yoxdur, milli vətən anlamı ilə işi yoxdur, milli dövlət qurmaqla işi yoxdur. Yalnız deyir ki, İran içində bütün 40 milyon türk yaşamaqdadır, bu türklərin gərək dilləri azad olsun. Və dilə bu dostlarımız türk dilinə böyük bir önəm vermişlər və elə o mizanda getdikcə də görürük ki, milli vətən anlamı o qədər ki, gərək orada işıq altına çəkilməmiş. İndi, təbii ki, dediyim kimi, bunlar da Azərbaycanın ancaqdan da hərdən danışırlar, vəli ciddi halda gətirib yan-yana qoyanda bu üç baxışı və bir tətbiqi, deməli, təhqiq aparanda baxırıq, görürük ki, bunların əsas fərqləri elə oradadır. İndi bir çox suallar meydana çıxır. Mən ondan qabaq bir iki başqa variantı da ki, bu üç variantın yanında gözə çarpır bunların da zuhuru yavaş-yavaş ki, bu üçünün içindən yavaş-yavaş çıxmaqdadır və görünməkdədir. Onları da tez bir işarə eləyim, ta geçək bəzi ciddi suallara ki, bu hər üç qrupun baxışında vardır milli vətən anlamına. Bunların da, Əhməd, biri deyə bilir ki, ümumi halda demokratik baxışdır. Və biri də qeyr-demokratik baxış ki, bu üç qrup insanlarımızın aralarında, hər üçünün aralarında deməli bu tip insanlar vardır ki, baxışı, insanlarımız vardır ki, baxışları fəvqəladə demokratikdir bu məsələyə. Məsələn, gətirir insan haqqını mərkəziyyət verir, gətirir məsələn, orada Azərbaycanda
antirasisti mübarizəyə mərkəziyyət verir, gətirir, antikolonial mübarizəyə mərkəziyyət verir. Bunlar hamısı mütərəqqi görüşlərdir. Vəli fərdlər də tapılır ki, məsələn, gətirirəm qan əsasında bütün türklərin qanı müəyyən bir qandır, hamı türklər gərək yığışsın, o bir milli dövlət qursun, neynəsin. O cür baxışlarda elmi ədəbiyyatda, ən azı akademik ədəbiyyatda çox mütərəqqi bir görüş tanınmır. O tiplər insanlarımız da vardı bu mübarizədə. Fəqət mən bunu istədim işarə eləyəm ki, yavaş-yavaş bunu da görürük ki, bir deməli, cibhədə ayrılır, bir qruplaşma özünü göstərməkdədir ki, o xəttin dövrəsində ki, kim demokratik baxır ümumi halda Azərbaycan və İran məsələlərinə və kim qeyri-demokratik bir açıdan yanaşır bu məsələyə. İndi Əhməd bəy, bu 5 variantı nəzərdə aldıqdan sonra keçək bu milli vətən anlamına ki, buyurdunuz. Və indi siz nə cür istəsəz bəhsə o cür qabağa apardınız. Mən istəyirdim, doktor, əvvəl mümkün olsa bu dediyiniz çox mühüm bir məsələdir bu qan, kimin qanında, damarında türk qanı var mənasında. Əgər onu həqiqətən də belə bir təhlükə də yavaş-yavaş çıxıb ortaya ki, bizim soralıqda ağzımızı, ya belə deyər, o kökündən bağlaya bilən, bizə icazə verməyə bilən bir teoridir ki, elm bunun tərsini indi yavaş-yavaş sübut edir ki, qanla biz gedəndə, DNA ilə ölçəndə biz bilirik ki, görürük ki, əsən, məsələn, Türkiyədəki türk dillilərlə, deyək, Orta Asiyadakı türk dillilərin qanında fərqi vardır. Yəni, bu, sonra bunlar türk olublar, heç demək olmaz ki, da bunlar ayrıdırlar. Amma indi bir olublar, təxmin bir dildə danışırlar, bir-birinə kültürəl baxımdan çox yaxınlaşıblar və ya yaxın idilər, indi uzaqlaşsalar da yaxınlaşırlar. Ona görə də biz o qan məsələsini gətirəndə hələ sübut olmayıbdır. Amma görünür, hətta farslarla bizim də qanımızda o qədər. Yəni, İrandakı qanlar bir-birinə çox yaxındır, hamının qanı bir-birinə çox yaxındır. Və bu baxımdan biz, məncə, bu 5-ci variantı ki, siz dediniz, variantın içində qanla gedənlərin qarşısında, məncə, elmi baxımdan insanlarımız gərək araşdıra və bu teorini kökündən tez öldürmək lazımdır ki, biz qanla heç nəyi ölçə bilmərik. Yəni, həqiqətən çətin bir məsələdir. Siz necə baxırsınız bu məsələyə? Tam doğrudur, Əhməd bəy, mən də qatılıram. Bu cür, yəni, irticai baxışların heç hərəkətə xeyri geçməmiş. İndi ki, elə milli hərəkətdə şəffaflıq meydana çıxır, yavaş-yavaş biz eləyə bilirik ki, analiz eləyək, təcziyə təhlil eləyək bu cür baxışları və bu özü çox müsbət bir qədəmdir. Qədimlər, qədimdə deyəndə məsələn elə hətta 5-10 il bundan qabaq, bu cür baxışlar gəlirdi özünün bətər nəm istiqlalçı göstərməklə, nəm türkçü göstərməklə, nəm turancı göstərməklə zatla özünə bir yer qazanmışdı. Vəli yavaş-yavaş insanlarımız görürlər ki, əslən o cür də deyir. Məsələn, biri istiqlalçı olmaq üçün məcbur da gedə bir irticai düşüncənin ətəyindən yapışa. Buyurduğunuz kimi bütün elmi, deməli, testlər, azmayışlar göstərmişlər ki, elə bir şey yoxdur. Əsələn, elə Hitlərdən bir yana o ideoloji əslən vərşikəst olub. Hitlər də öz elə bir düşüncə ilə çıxmışdı meydanada. Məsələn, deyirdi, bütün germənik, deməli, insanlar, o qanı daşıyanlar hamısına mən istəyirəm nəfəs səhmə yeri axtarıram. Tənəffüs səhmək üçün torpaq lazımdır bu insanlara. Gördük ki, axır aqibəti nəcr oldu. Və farslar da o yolu gedirlər. Yəni, fars nasionalistlər deyilə həmin bu qanla ki, arya qanı, arya ırqı, ırqıçılıq bir növ bunların ideolojisi nə çevrilibdir. Yəni, bizim düşmənimizlə savaş, düşmənlə o məsələ ilə savaşırıq ki, bəzən deyir ki, biz də o yox. Bu, ola bilmir axı. Elə bil ki, onların hədəsindən biz də istifadə eləyək. Tam doğrudur. Buna bir çox elə təşkilatlar da və cərəyanlar da həməş elə dünya səthində də o təliyə düşərlər. Yəni, o məsələni ki, istəyirsiniz onu yıxasınız, onun əleyhinə mübarizə eləsiniz, birdən görürsünüz ki, özünüz elə çönüb, onun bir başqa kopisi olmuşsunuz. Çox ciddi bir məsələdir, adam gərək ondan yəni, çalışa uzaqda gəzə və ondan uzaqda gəzmək də budur ki, onun elə o təriflərini, anlamlarını, mekanizmlərini şəffaf halda açıqlamaq və bəhsə qoymaq və tartışmaq. Ta bizim insanlarımız, xüsusilə kənc insanlarımız indi,
Məsələn, Urmudan, Təbrizdən, Zəncandan, bütün şəhərlərimizdən yavaş-yavaş baş çıxadırlar bu məsələlərdən, internet dünyasına girirlər, Facebook-a, e-mail qruplarına, sitələrimizə zada. Bu cür cərəyanların o Şəhriyar demişkən felinə uymasınlar və o güclü, deməli, azadi, xah azadlıq istəyən enerji ki, bu insanlarda var, ədalətsevərlik ki, bunlarda var, gəlib-gedib bir irticai bir yolda fəda olmasın. O da bizlərin vəzifəsidir ki, açıqlayaq bu məsələni. O çox mühümdür, Əhməd bəy. Və elə ona cəhətdə bu türkçülük məsələsi ki, ümumi halda bir böyük varayant kimi özünü göstərir elə bu mübarizənin içində. Məmulən bu baxışları da biz o varayantın içində görürük. O özü çox geniş bir bildiyiniz kimi perspektivdir. Müntəha bir perspektivdir ki, şəffaf halda nə özü özünü tərif eləyibdir, nə də başqaları onu tərif eləməyə çalışmışlar və ya çalışa çəkməyə çalışmışlar. Təzə-təzə bu iş başlanmış və ondan da hamı elə kifayət qədərincə mənfəət aparacaqdır. O dostların baxışının içində var, çünki milli vətən anlamı çox zəifdir orada. Bu cür fikirlər də gəlir, qəşəh özünü əks etdirə bilir. Başqa bir zəif nöqtəsi ki, o cərəyanın var idi, ədəm şəffafiyyətdir, şəffafiyyətin olmamasıdır. Hətta o adamlar ki, aşırıcı halda təbliğ edirlər o həqlərdə, siz baxsız görürsünüz ki, hələ biz bir müəyyən çehrələr də tanımırıq. Ki, məsələn, gələlə, oturalə bu cür TV-nin dalısında, ya məsələn, Paltak qrubunda, ya hətta sitələrdə öz müəyyən adları ilə yazala və təbliğ eləyələ bu düşüncələri və 5 nəfər də bunları tanıya. Bu özü təhlükənin başqa bir qismətidir, Əhməd bəy, üçün bildiyiniz kimi indi fərz edin, bir nəfər 65-68 sinində oturub Türkiyədə ya orada-burada bir dənə nəm almanlı 21 yaşında adamın əksini qoyub ora və onun dalısı, adının dalısında götürüb də ənva əqsam təbliğat edir. Bu özü əxlağı nəzərdən birincisi düz bir işləyir. Üçün dediyim kimi və bunlar da bir fərd edə, əlbəttə bir şəbəkədən söhbət gedir. Bəli. Bildiyiniz kimi görürük ki, orada Urmudan, Təbrizdən bizim cavanlarımız çıxır. Bunlarda ki, o qədər bəsirət yoxdur. Düşürlər, məsələn, bu cür figurların dalısına ya bir şeylər eşidirlər, ehsasat azada qatılırlar. Sabah bunun təhlükəsi oradadır ki, Əhməd bəyə gəl, mən bir gün gələn, məsələn, bir Kanadalı modelin əksinin dalında özümü gizlədəm. 5 gündən də sonra çox rahat gələn bir Meksikli modelin dalısında özümü gizlədirəm, bir yoldur robot dediklərimin 100% tərsini deyərəm. Bəli. Onda nə olacaq? Yəni biz gərək şəffafiyyətə burada təkid eləyək. O adamlar ki, bu mərhələdə Azərbaycan məsələsi haqqında, İranda türk məsələsi haqqında ümumi halda nəzər verirlər, yazı yazırlar, söz sahibidirlər. Biz gərək bunlardan istəyək ki, açıq və şəffaf halda birincisi özlərini tanıyaq. Ki, görək bunlar kimlərdirlər? Bu mesajlar hardan gəlir bizim ictimaata? Daha artıq görürsünüz, daha indi 21-ci əsrdə Ərəb dünyasında da qoca arvaddan, qoca kişiyə, cəvandan, uşaqdan hamı tökülüb xiyabanlara, azadlıq istəyir, ədalət istəyir, açıq şəffaf halda kameraların qabağındadır. Mən bilmirəm, biri oturub Türkiyədə, Kanadada, o yanda bir yanda, nədən qorxulurlar öz çehrələrini bunlar gizlətmişlər? Deməli, o düşüncə ki, yayılır, ona bunların ehtiramları yoxdur. Özləri inanmırlar. Bəli. Bəli. Yəni mən bu haqda onu deyim sizə ki, keçmişdə onların bir kitab da yazmışlar. Göstərdim. Burada bilmirəm indi efir otağı ilə onu versə mən göstərirəm. Kitab yazıbdı. İran türklərinin əl kitabı. İran xalqlarının əl kitabı türk dilində yazıbdı. Yazarın adını da qoyubdu Rafael Blaga. Məsələn, təsəvvür eləyin. Yəni, bu, bilmirəm, televizyonda göstərmişdim, yenə də göstərim. Bu adam, bir adam ki, öz kitabına o qədər zəhmət çəkə, öz adını qoymayıb, bəllidir ki, burada ayrı bir hədəf vardır. Yəni, ya inanmır, ya sifarişi var, bir başqasının istəyi ilə bunu yazıb və yəni ki, indi dediyiniz kimi ayrı məsələlərdə yavaş-yavaş ortaya çıxacaq. Şəffaflıq üstündə durduz. Mən istərdim ki, bir məsələyə qayıdaq, doktor, mümkün olsa. Türkçülük haqqında. Bəziləri elə bu dediyiniz o modellərdən də bu biz də asib görürük demək olar. Hərəkətimizdə mən şəxsən özümü demirəm. Bəziləri gətirirlər. Türkçülüyü elə ortaya qoyurlar ki, Azərbaycançılar, o vətəni sevənlər
istər-istəməz güya o türkçülüklə müxalifdir. Halbuki Azərbaycançılıq türkçülüyün bir hissəsidir. Azərbaycanda türk dilinin rəsmi olmasını biz də istəyirik. Türkçülük və ya bir türk dilinin rəsmi olmasından başlamır. Elədirsə biz Azərbaycançılıq və türkçülüyü bir görürük. Münta biz türkçülüyə Azərbaycançılıqdan çatırıq. Onlar deyirlər ki, yox, türkçülük birinci olmalıdır və Azərbaycançılıq kölgədə qalmalıdır burada. Və hətta müəyyən qədər bu Azərbaycançılıq, Azərbaycan diliniz adını o qədər şişirdib ortaya atırlar ki, bəhs əsən ayrı yerə gedir çatır. Sizin nəzərinizdə türkçülüklə Azərbaycançılıq bir-birinin yanında gedir, bir-birini təkmilləşdirir, hansı əvvəl gəlir və ya bir-birinə müxalifdir? Sizin fikriniz nədir? Çox gözəl bir məqama toxundu Zəhmət bəy. O cərəyan ki, indi meydandadır, ümumi halda özünü Azərbaycançılıqla və Azərbaycanla ziddiyyətdə tərif edir. Və o çox təhlükəli bir baxışdır. Eləyə bilər ki, adamın perspektivində, dünya görüşündə müəyyən, deməli, fərqlər olsun, o çox təbiidir. Vəli biri ki, gəlir özünü ana vətənin anlamı ilə və varlığı ilə təzaddıda və düşmənlikdə tərif edir. Onu biz gərək açıqlayaq şəffafcasına və çox düz buyurursunuz, o teyfin bir cərəyanı bu işi görməkdədir. Ki tam, yenə də əvvələn qeyrəxlağı bir işdir. Çün Azərbaycançılıq əslən, Azərbaycançılıq biz deyəndə ümumi halda milli vətən birinci gəlir, o milli vətənin də deməli rüknüləri vardır. Müxtəlif yanı payaları, təməlləri vardır. Böyük bir təməli türkçülükdir, böyük bir təməli Azərbaycanın deməli maddi qaynaqlarıdır, yeraltı, yerüstü qaynaqlarıdır. Orada Urmi gölüdür məsələn sabah, orada onun üstündə yaşayan insanlarımızdır. Orada iş məsələdir, əkinci məsələsidir, qadınlar məsələsidir. Mən Əhməd bəy qabaqlarda da bir misal vermişdim o Yunan filosofu Ərəstudan. Ərəstudan bir sual soruşdular ki, elə o qədim ən hər yerdə olan o sualı ki, toyuq qabaq gəlmiş ya yumurta? Bu qəddi dedi, toyuq qabaq gəlmiş üçün toyuq bir bütövlükdir, bir küllüdür. Yumurta bir cüzüdür ki, o toyuğa vabəstədir, toyuğa bağlıdır. Cüz heç vaxt gəlib küllüdən qabağa geçə bilməz. İndi biz də Azərbaycan deyəndə və Azərbaycanı bir milli vətən görəndə elə bir baxışımız vardır. Türkçülük onun cüzülərindən, əczasından biridir. Amma bizim axı milli qaynaqlarımız var, bizim orada insanlarımız yaşayır o torpağın üstündə. Tarixi bir coğrafidir bura. Burada deməli, əsən əməli halda indi dünya bu nəticəyə yetişmiş Şəhmət bəy. Siz hətta o dili qorumaq üçün gərək milli dövlətiniz ol özünüzün. Məsələ, bizim romantik türkçülük ya kültürəl türkçülük nə cür baxır bu məsələyə? Bunların ən böyük siyasi istəkləri budur ki, tün İranda əksəriyyət nisbi türklərlədir, türk dili gərək rəsmi olsun. Çox qəşə, çox gözəl, bunu elə hamistir da. Müntəha indi o istəmək bir şeydir, vəli onu çox belə əməli halda, konkret halda necə gətirib, deməli, əmələ getirəcəyik, o başqa bir şeydir. Aya bu olan bir işdir, İranda türk dili rəsmi olsun. Hansı mekanizmlər əsasında? Bizim qabağımızda tarixi misallar var. Ən gözəli, ən effektivi, təsirlisi elə rəhmətli Pişəvərinin misalıdır. Gətdi orada Təbrizdə milli dövlətini qurdu, türk dilini də rəsmi elədi. İndi, Əhməd bəy, bildiyiniz kimi, indi hətta bu dostlarımızın baxışları məncə çox belə gedir romantik baxışa, tarixən də vırır getir, o Fransa inqilabından zatdan qabağa gedir. 13-14-cü əsrin bir eynəyi ilə dünyaya baxmaqdır. Elə bil ki, dünyanı elə o Dədə Qurquz zamanı soruşardılar, deyərdilər vətənin haradır. O zamanın o əskərlərinə deyərdi, vətənim elə atın belidir. At məni hara aparıb çıxarsa, vətən də oradır. Axı da indi o zaman deyək ki, indi gərək vətəni konkret halda tərif edəsən. Durub elə deyək ki, İranda türk dili rəsmi olsun, dünyada da 300 milyon türk var. Bununla indi məsələ həll olunmur. İndi hətta elmi halda biz duraq belə nağıl da deyək, nəm şer də yazaq, gərək Azərbaycan insanı, türk insanı gedə bir konkret zəminin üstündə, bir mədrəsədə, məktəbdə otura, onu öyrənə. O məktəbi yaradan, tikən, o məktəbə deməli
başlıq eləyən, supervayz eləyən o Azərbaycanın dövləti olmalıdır. Ya hər hansı bir dövlət. Bəli, sizin bir dövlətə ehtiyacınız vardı ki, gətirə onu açığa, gətirə onu idarə eləyə, administration verə ona. Yəni bu zatlarda da özünü göstərir. Əhməd bəy, biz 5-6 il bu Afrikayı ölkələrində elə bu dil məsələsi haqda təhqiqat aparmışıq. Məsələn, o Ghana məmləkəti, heç elə o İranın da yarısıca cəmiyyəti var, 25 milyon zatda cəmiyyəti var. Burada 9 rəsmi dil var. İngilis dili də bunların biridir. Bunlar gəldilər, bilirsiniz ki, bunlar da hamısı anti-kolonial mübarizədən çıxıb istiqlaliyyət almışlar, öz milli dillərinə, milli kültürlərinə bətər belə həssasdırlar. Gətdilər, 9 rəsmi dil qoydular, bir zamandan sonra baxdılar, gördülər ki, bu Afrikayı dillər, əslən, bunları oxuyan yoxdur. Hətta elə öz məntəqələrində də, tüm bunlar ingilis dili ilə rəqabət eləyə bilmirdilər. Məsələn, birinin ki, dili orada fərz edilən Akan dilidir, oranın bir etnik qrupu və bir coğrafisi, otururdu, salırdı, çıxırdı, deyirdi, mən bu enerjini bu dilin üstünə qoyunca, gedirəm ingilisi dilin üstünə qoyam ki, nəm dünya dilidir, filandı, filandı və belə məziyyəti var. Sonra buranın məhəlli dövlətləri gətdilər, bu dil məsələni vəsl elədilər iqtisadi məsələyə və iştigal məsələsinə, iş məsələsinə. Gəldilər, dedilər ki, məsələn, bu Akan məntəqəsində, əgər sən istəyirsən bir müəllim kimi, bir işçi kimi, bir dövlət adamı kimi işləyəsən, gərək buranın dilini öyrəşəsən. Yəni, dövlət gətdi, bir zərurət qoydu oranın o məntəqə dövləti. Və indi bətər çiçəklənib, inkişaf tapıb bu məsələ, hamı məcbur olub öz dilini öyrəşsin, öz dilinin yanında da gedir, ingilis dilini də öyrənir. Sabah İranda ilə eyni məsələdir. Bu ki, biz duraq xoşbavərliklə, romantik bir halda deyək, bütün İranda türk dili rəsmi olsun. Əvvələn, onu rəsmi eləyən olmaz. Biz deməklə, 40 milyondur, filandı, behmandır, gətirib orada heç kim türk dilini rəsmi bir sərasəri dil eləməyəcək. O elə, beqoğlu pişəvəri, əgər alınsa da, o da konkret mübarizə nəticəsində olar ki, onun da qaynağı və mərkəzi və zəmini gərək Azərbaycan ola. Müntəq ondan əlavə. Fərz eləyək ki, bu dostlar elə bu istəhlərini də aldılar və türk dili orada rəsmi dillərdən biri oldu. Bunun deməli, icrayı təzmin edəni kim olacaq? Əgər sizin milli vətən anlamınız olmasa və milli dövlətimiz olmasa orada bizim. Eynən elə oyun olar ki, Afrikada görürük da. Gətirərlər kağız üstə, deyərlər, iki rəsmi dilimiz var indi. Əslən, bu ağalar ki, deyirlənəm, bütün İranda 40 milyon türk var. Bu 40 milyon da Əhməd bəy yaddan çıxmayaq ki, nəm Ağay Xamineydən tutmuş, Xəlxalidən tutmuş, o faşlaşmış türklərdən zatdan tutmuş, Kəsrəvi filan bilmə. Onların hamısı nəzərdə alınır da ki, onların əksəri bu türkçülüklə özləri ziddilər. Vəli romantik, təxəyyülü bir halda hələ biz deyirək 40 milyon var. İndi bu 40 milyon elə hamısı durub günü bir gündən ki, orada türk dili rəsmi oldu deyəcək biz. Gəlincədə hamımız indi türk dili öyrəşə. Xeyr, o cür deyir. Gərək sizin orada Azərbaycanda dövlətiniz ola, hətta federalist bir şivəsində də olursa olsun, gətirə deyək ki, Azərbaycan torpağında, türk torpağında hər kim istəyir işləyə, dövlətə işləyə, deməli, təhsil sistemində işləyə, qəzavət sistemində işləyə, əkinçilik deməli sahəsində işləyə. Bunların da hamısı bilirsiniz, üçüncü dünyada dövlət ən böyük şeydir, iş sahibidir. İşi hamı gedir, dövlətdən alır, gərək gətirə onu, deməli, o fişarı qoyamının üstünə ki, gəl imtihan ver türk dilində, ged öyrəş, gəl imtihan ver, əgər qəbul olsun, sənə iş verəcəyik. Ondadır ki, bu insanlar gəlib türk dilini öyrəşəcəklər. Artıq indi ən azı 80 ildir fars dili vurub bu dili keçmiş qabağa İranda. İnsanlar yəni gətirirlər bu dil məsələsini də şuğlu məsələyə, iqtisadi məsələyə bağlırlar. O Tehrandakı deyilənəm 8 milyon türk var. Bu ağalar romantik bir halda fikirli olaraq hamısı durub qaçacaqla, səbdinam eləyəcəklər türk mədrəsəsində. Xeyr, o cür deyir. Sizin gərək yəni... İcrai zaminiz ola bu məsələyə. Genə də o gətirir, bizi qaytarır nə qədər xiyali baxışlardır bunlar və o Azərbaycanı bir milli vətən kimi kölcə altına aparanda hətta heç o istədiklərinə də bunlar yetişə bilməyəcəklər. İndi başqa sual budur. Əyə vaqəm bizim bu dostlarımız sədaqətlə bu meydandadılar, xub federalçılıq məyə ayrı bir şey istəyir. Bizim federalçı dostlar da federalçılarla bunların ən böyük fərq odur ki, federalçılar gətiriblə
Azərbaycanı bir milli vətən kimi görüblər, oranı bir ağırlıq mərkəzi kimi görüblər. Federaltılar deyirlər ki, gəlin milli dövlətimizi burada quraq və bu milli dövlət gedər müzakirələrlə Xorasan türkü haqqında, Kürdistanda yaşayan türk haqqında və Tehran türkü haqqında və o cür onlara mədrəs açacaq. Yəni, konkret dövlətin tarixi ilə bu olmalıdır. Bu cür xiyalatın ancaqla kağız üstə dil almaq olmayacaq. Xub, indi sual burada olur. Bəs bu dostlar niyə federalçılarla ziddilər? İstiqlalçı ilə zidd olduğunu bildik. Federalçı ilə niyə ziddilər, yəni deyirsiniz? Tam doğru bir sualdır da. İstiqlalçını deyirlənəm, istilənəm İran ki, əslən türkün vətənidir, nəm elə birinci gündən burada türk olub, başqalar bizim qonaqlarımızdır filan. Hələ ora keçmir ki, nə qədər bu baxış özü də romantik bir baxışdır. Bunlar deyirlər, xub, İran bizimkidir, gərək bu parçalanmaya. İstiqlalçı ilə ziddilər, çün biləxərə istiqlalçı istir, istiqlaliyyət alsın o coğrafiya. Federalçı ki, eyni sözü deyir, federalçı ilə onların təhcə bir fərqi burdadır ki, burada milli vətən məsələsindədir. O, İranı görür, federalçı gətirir, həm strategik olaraq, həm taktik olaraq önəmi verir Azərbaycana, deyir, milli dövlət burada qurular və bu milli dövlətlə, Kürdistan milli dövləti ilə, Xorasan milli dövləti ilə, Farsistan milli dövləti ilə keçər müzakirəyə və o cür bu məmləkəti bahəmlikdə şey elərik. Bunların başqa bir İradları istiqlalçılara odur ki, deyirlər, bu işləməz. İranda 40 milyon türk var, nəm Azərbaycanda cəminə 8-9 milyon türk vardır. Siz o türkləri də bizə zidd eləyəcəksiniz, əgər istəsəz ayırasınız filan filan. Xub, bu bəhslər vardır ki, yerində elə lazımdır onlara da əlbəttə istiqlalçılar tərəfindən də şəffaf cavab verilsin və onların tərəfindən də ki, bu bəhslər daha artıq açılsın. Mütəhəmə, burada istəyirəm bu məsələyi işarə eləyəm ki, çox gözəl. Biləxərə o bir tənqiddir. Xub, federalizm ki, bu məsələni daha gözəl harda həll elir. Federalizm gəlir, deyir ki, çox doğrudur, 40 milyon burada türk var, biz də ki, istəmirik Azərbaycanı ayıraq, 40 milyon türkdən əlavə bu gətirir, əslən, qeyri-farsı da qatır öz mübarizəsinə. Deyir, kürt də gəlsin, türkəmən də gəlsin, ərəb, bəluş gəlsin, bəxtiyarı, lor da gəlsin, məndən əl-ələ versin. Hamımız bu işi görək, bu ki, daha təsirli olur. Yəni, o türkçülük baxışı ilə geçsək. Bəs bu dostlar niyə federalizmi bu qədər əzillər? Burada, Əhməd bəy, baxdıqda görürük ki, əvvələn ədəmi şəffafiyyət var, saniyən burada yəni, müxtəlif zatlar meydana çıxır ki, konkret halda bugün Azərbaycan qalxmış, istir bir seri həqlər əldə etsin, biz eləyə bilmərik, yəni bir seri ərvahəşbahın düşüncələrinin dalına düşək. Gərək müəyyən müşəxəs adamlar gələlə şəffaf bunu biləxərə müzakirəyə qoyaq. Bəhs eləyək, görək ki, kimin iradı haradadır, kimin zəfi, iştibahi və quvvət nöqtələri haradır və nə cür bahəmlikdə bu məsələ qabağa gedər. Doktor, qayıdırıq bu bəhsin düz əsas bünövrəsi, ya o kökü ki, məsələni təyin olunması üçün çox rahat onu danışmaq olur, yəni vacib olur. Bu, vətən anlayışıdır. Vətən anlayışı haqqında istərdim. Siz milli vətən deyirsiniz. Ümumiyyətlə, yəni bir mübarizə hər halda bir xəyalı bir məntəqə üçün olmaz. Bir mübarizənin, yəni milli mübarizədə vətən təyin olunmalıdır və vətəndə nə iş görülməlidir? Onlar şəffafca dediyiniz kimi danışılmalıdır. Biri də, yenə deyirəm, siz dediyiniz kimi, biri də Azərbaycanın azadlığını onun müstəqilliyində görürlər, biri də Azərbaycanın azadlığını keçici də olsa, müvəqqəti də olsa, milli dövlətin yaranmasını federalizmdə görürlər. Əlbəttə, federalçıların yenə də iki qismətə bölmək olur. Onların bir hissəsi sadəcə İran dağılmasın deyə federalizm atırlar ortaya. Bir iddiası Azərbaycanın dərdini hələ də olsa federalizmdə həll eləyə bilirlər. Yəni, onları da bir-birindən ayırmaq olur. Hətta bəziləri indi görür ki, hətta səltənət tələblərinin tərəfindən yavaş-yavaş yumuşalıb və coğrafi federalizm adı altını teorilər atırlar ortaya. Milli federalizm yox, coğrafi federalizm. Yəni, məntəqəni məmləkəti idarə eləmək üçün müxtəlif federal dövlətlərə
ayırmaq ki, o da bizim başımıza daha çox bəla gətirmək üçündür. Onların görürük ki, eşidirik ki, Azərbaycanın qərbini, Ərdəbili verirlər, məsələn, Ceylanla bir yerdə olsun, ora olsun federal dövlət. İndi onun rəsmi dili nə olacaq, necə idarə olunacaq, kimin tərəfindən idarə olunacaq, onu demirlər. Yəni, ona görə də federalçıların özünün içində də milli federalistlər vardır, bir də İrançı federalistlər var. Bilmirəm, siz ona diqqət eləyibsiniz ya, siz bununla razısınız ya yox. Odur ki, sözün hamısı gəlir budur ki, bizim vətənimiz haradır. Vətənin anlayışı və sizin nəzəriniz və biz Azərbaycanlıların vətəni. Buyurun, o haqda fikrinizi eşidək. Tam doğrudur, Əhməd bəy. Məncə bu bəhslər elə nə qədər şəffaf halda açılır, o, deməli, düyünlü nöqtələrə də üstünə işıq saçılar. Elə həm federalist baxışının içində var, indi istiqlaliyyətçilikdə ola bilər olsun və türkçülükdə vardır. Bunların elə bir yolu var, o da şəffaf tartışmadır. Bu vətən anlamı, rəhmətlik Bulud Qaraçörlü Əhməd bəyə bir gözəl şer demişdi, hətmə xatirizdədir, deyibdir ki, belə o qərizi halda qarqa da elə öz yurd yuvasına həssasiyyət göstərir. Deyir ki, mən məyə bir qarqadan əskiyəm. Çox gözəl demişdi. Bu insanın elə nəhadında vardı. Öz yurduna, anadan olduğu yerinə, ata-babasının yurduna bir sevgi vardı, bir eşq var, əlaqə vardı. Hətta görürsünüz, insanlar mühacirətə gələndən sonra da o yaddan çıxmır. Bəcədə yəni, çoxalır, bəli. Çoxalır o eşq, əlaqə var. Bu təbii bir şeydir. Elə bunu materialisti baxışdan da baxsaq, hətta məsələn marksisti baxışdan da baxsaq, marksizmi də bu, buna deyirlər material base, yəni maddi təməl. O maddi qaynaqdır da, torpaqdır, onun deməli sirvətləridir və elə marksizm adamın özü də, insan da ki, o biləxərə təbiətdən əmələ gəlmişdir, bir maddi varlıqdır. Birinci o gəlir, sonra bəli bu gəlir, dil yaradır özünə, hüviyyət kateqorisi yaradır, məzhəbə əl tapır, kültür yaranır. Bunların da bir dialektikal rabitəyə girirlər. Vəli elə əsli önəm o maddi təmələ verilir. İndi o marksizmin başqa baxışı var ki, internasionalizmdir filan da, hələ onlar da öz yerində. Vəli istəyirəm deyəm ki, hətta o baxışdan da gedəndə görürük ki, o maddi təməlin ki, maddi vətəndir, milli vətəndir, birinci önəmi orada da var. Elə məzhəbi baxışda bu cürdir. Peyğəmbərin elə o buyurduğu hübbül vətən ki, vardır. Vağən vətənə sevgi və vətənə inanc özü hətta orada da birinci yeri daşıyır. Və ümumi halda elə bu qərbi fəlsəfələrdə, düşüncələrdə də o aydınlıq əhdində 18-ci əsrdə də ki, bunlar bu bəhsləri başladılar, elə o patriotizm, yəni vətənsevərlik böyük bir məqulədir bu siyasi, ictimai baxışlarda. Elə bu hər yerdə vardır. İttifaqən indi o daha da demokratik görükür. Aynən qandan, nəm ırqdan filandan. Bəli. Çünki vətəndaşlıq məsələsi vardı. Vətəndaşlığı gətirir, bağlır torpağa və o torpağın üstündə yaşayan insanlara deyir ki, siz bu torpağla bərabər buranın millətisiniz. Daha bu o davaşavanı ilə kim farsdır, kim türkdür, kim ərəbdir filan, onun da zadını, o tensionları, tənişləri aradan qaldırır. Birincisi o. İkincisi də elə dediyiniz kimi, dünyada bu qədər indi mühacirət zat başlanıbdır, əslən hər zat qatışıb dəyib bir-birinə. Ən effektiv, ən təsirli deməli millətçilik elə milli vətən əsasında olan millətçilikdir. Yəni, buna da deyirlər torpaq əsaslı millətçilik, yəni o territorial nəşinalizmidir ki, elə Pişəvəri özü də bu yolu götürmüşdü da. Pişəvəri gəldi, dedi, bu Azərbaycan xalqı da Azərbaycan millətidir. O tərəfdən Məmmədəmin Rəsulzadə rəhmətlik qalxdı, dedi, bu Azərbaycan millətidir, bu da bunun coğrafisidir, bu bunun musiqisidir, bu bunun kültürüdür. Yəni, o bütövlüyü görə bildi. İndi onun içində nəm Fərzəliyin erməni vardı, nəm yəhudi var, ləzgi var, filan var. Xoş gəliblə, ona da durdu, dedi, bunlar hamısı Azərbaycan millətidir. Təbii ki, onun da gərək müəyyən haqları verilə insan haqlarını nəzərdə alaraq. Elə eynən işi də Pişəvəri gördü. Yəni, bu gəlir olur bu məsələ. İndi bu da deməli təməl daşıdır. Ya adam gərək millətçilik mübarizəsinə girməyə, milli deməli aktivist olmaya, ya olursa gərək bu məsələdən çox aydın və şəffaf bir anlayış olamının. Mənim milli vətənim haradır. Bəli.
Onu itirsə heç yerə gedib yetirməyəcək və təəssüflə elə ən böyük zəif ki vardı, çatışmamaz nöqtə ki vardı bizim bu türkçü baxışların arasında perspektivlərdə elə odur, milli vətənin anlamını, önəmini və yerini itirmək. İndi bu heç o dostların baxışı ilə getsə İrançılıqla da zidd olan bir şey deyər ki, fərz eləyin, elə İran öz yerində qalır da, mütəssiz gətirirsiniz, o arabanı atın qabağında bağlamırsınız. Atı gərək bağlayasan arabanın qabağına ki, çəkə apara da o sizin fikirlərinizi də bir məqsədə yetirə. O at bugün Azərbaycanda elə Azərbaycan milli vətənidir, tarixən də o cür olmuş. Biz demirik ki, Əhməd bəy, Azərbaycan o şair deyib da, qan töküpsən, adalıbsan, Azərbaycana xitabən deyir. Vaqeyyət o da Azərbaycan, axı tarixən o yerə sahib olmuş. İndi insafdan da uzaq da axı gətirə biz Azərbaycanı məsələn Xorasanla bir qoyaq. Xorasanda bizə bir milli vətən anlamı yoxdur ki. Onacaq bu dostlar məcburən gəlirlər deyirlər, bütün İran türkünküdür. Milli vətən oranı görür. Və o da münsəcim bir halda heç zaman bir at kimi qabağa düşüb o ərabanı çəkib bir məqsədə apara bilməyəcək. Bizim deyişimiz budur ki, siz gətirin önəmi qoyun milli vətənin üstünə, görəcəksiniz ki, hətta o 40 milyon türkdən zaddandakı söhbət gedir, az çox onun həqqini də əldə eləyə bilsək, bu qüvvənin gücü ilə olacaq, o Azərbaycan gücü ilə alınacaq, o cür ki, Məsələn, Səttarxan zamanı, məşrutiyyət zamanı özünü göstərdi, xiyabani zamanı özünü göstərdi, pişəvəri zamanı özünü göstərdi. Bu yaxınlarda o rasist kartonlara qarşı özünü göstərdi. Milyonlar insan çıxdı xiyabana. Axı biz bunu Xorasanda görmədik, İsfahan türkünün tərəfindən görmədik, Xuzistan türkünün tərəfindən görmədik. Adam gərək romantik baxa bilmir axı bu məsələyə, əxlaqan üçün biraz bu mərhələdə artıq məsuliyyəti var hamının. Çünki orada bizim gənclərimiz yol axtarırlar, şəffaf yolda istirlər, qədəm götürsünlər. Biz durub bir seri, deməli, romantik baxışların zadın felinə uya bilmərik ki. Yəni, imumi halda o bütün Əhməd bəy elə tətbiqi baxışla da gedəndə görürük, dünya da bu cür getmiş. Ən böyük misali elə bu Yəhud millətidir da, baxdı gördü ki, bütün dünyaya səpələnmişdi, baxdı gördü, buna bir milli vətən lazımdır ki, orada əyağını gedə bərkidə. Durdu ebelə, hayınan, küyünə, qan töhmət, dava şava ki, indi də qutarmayıb, apardılar orada özlərinə bir zat şey elədilər o İsraildə. Bu Kanadanın özündə elə bu dostlar deyən şərait var. Bunlar necə deyirlər, Kürt dili gərək bütün İranda rəsm ola? Fransalı gətirib eyni məsələni əmələ gətirib Kanadada. Müntəhab baxın görün hansı mekanizmlə gətirib. Gətirib əvvəl mıxını çalıb Kobekin bir milli vətən olaraq üstündə, dövlətini orada qurubdur, deyibdir bura mənim milli vətənimdir. Sonra gətibdir bütün Kanada ilə müzakirəyə. Deyibdir ki, deməli, indi ki mən bu milli vətən əlimdədir, mən istəyirəm, Fransa dili bu ölkədə rəsmi dillərin biri olsun. Yəni, bu mərkəzi dövləti vadar eləyib ki, o dili gətirsin, rəsmiyyətə tanısın. Kimin gücü ilə? Kobekin gücü ilə. Kobek də bir torpaq adıdır, milli vətən anlamıdır. Və hər hansı başqa zada siz baxsanız, görürsünüz o cürdür. Həmən bu Kanadada indi deməli 500 ildir. Bu mərkəzi dövlətlər, ənva əqsam nəxşələr çəkirlər ki, o buranın bu yerli insanlarını, qızıl dəriləri, reservation deyərlər. O torpaqlar ki, elə qədimlən bunları onun üstündə qalıbla, indi də yaşayırlar. Ənva əqsam məziyyət verməklə, qayıl olmaqla, hətta təqsizadı maaf eləməklə, istəyirlər bunları çəhsinlə, səpələsinlə bütün Kanadaya. Onlar orada, o yazıqlar, Hələ də elə o çənginlə, dırnaqla yapışıbla o milli vətəndən boşlamırlar. Çün bilirlər, o zaman ki oradan qopdular, qırıldılar, daha onu bir də əldə etmək olmaz. Elə o dilmil də ki, bunlar da ki, deməli o ikinci dərəcəli hüviyyət kateqoriləridirlər, o milli təməl əldən getdikdən sonra, zaman mururunda bir nəsli, iki nəsildən sonra o da əldən gedəcək və elə necə ki, başqalarının təcrübəsi olub, ona cəhd dayanmışlar. Yəni, bu demək olar, bu universal bir baxışdır. Milli konkret torpağı, vətəni tanımaq rəsmiyyətə və mübarizəni onun üstündə başlamaq. Oranı, yəni, ağırlıq mərkəzi qərar vermək.
Mən o dostların baxışına romantik deyirəm, çünki romantik bir əsasda durur, bunu itirir, bütün dünyanın təcrübəsinə dal çevirir, gəlir bir xiyalat aləmində 300 milyon türkdən danışır, bütün İran türkündən danışır, nəm İran bütün türklərindir, bu sözlərdən zaddan danışır. İndi biz özümüz, Əhməd bəy, öz aramızda da danışanda axı, adamı gülməyə tutur da. Əslən, siz gedin indi bir Bəxtiyariyə, Lora, Kürdə, Ərəbə, Farsın özünə deyin ki, İran bütün türklərinkidir, biz türk dilini sürük burada rəsmi. Qardaşlar, bizi gətirirlər, onlarla da üz-üzə qoyurlar. Bəli. O qəbul eləməyəcək ki, axı. Türk buna, Kürt gələr buna boyun ələr, Bəxtiyari gələr ona boyun əyər. Yəni, heç modern bir baxış nə istəyirəm, deyəm. Hətta, yəni, bu rəqəmləri də, doktor, biraz da şişirdirlər. Yəni, indi biz, mən də arzu eləyərdim ki, İranda 60 milyon Azərbaycanlı olsun. Amma həqiqət budur ki, yoxdur. Yəni, biz yavaş-yavaş bu 30-35 oldu. O 35-i ilə edilər 40. İndi bəziləri deyir, yax, belə 50 milyonda. Mən də başa düşürüm, sualım budur ki, bəs bu, orada bu ərəblərin sayı, ərəb deyir 5 milyon mənəm, 7 milyon mənəm, fars deyir, yox, sən 3 milyonsan. Kürt rəqəmini deyir, nə bilim, 7 milyonda, 10 milyonda, fars deyirsən, bir beləsən. O bir tərəfdən bəluç var, lor var, gilək var, farsların özləri var, türkmənlər var, qaşqay türk, azərbaycanlılar. Yəni, bizim orada 40 milyonumuz da yoxdur. Bu 40 milyonda rəqəmini şişirdiblər bu, əslində İrançılar ki, desinlər, siz burada əksəriyyətsiz, niyə ayrılırsınız, məsələn? Nə dövlət qurursunuz? Ki, dövlət qurmaq saat lazım deyil. Elə əksəriyyətsiz, elə dilimizi rəsmiləyərik, elə türkü olarda, elə İranı türk eləyərik. Yəni, biraz da geçəndə, biraz da fürsət versən, o bizdə sadə dildir, biraz da üz versən, elə İranı türk eləyəcək, hamısını, sizin dediyiniz kimi. Yəni, bu bir xəyalatdan başqa əlavə, Mənə elə gəlir ki, bilgili adamların tərəfindən deyiləndə bu bir not totiyədir. Yəni, düzün bilgüzü ilə deyir. Bu bilir ki, bu olan bir şeydir. Ona görə totiyə daha çox nəzərə gəlir. Nəyin ki, məsələn, ümid eləsin və ya xəyal yaratsın özünə və ya fikir eləsin dediyiniz kimi romantik baxışla getmir qabağa mənim nəzərimə. Fikriz, buyurun. Əhməd bəy, bir neçə il bundan qabaq Benedict Anderson adında birisi bir çox gözəl kitab yazdı ki, bütün dünyada da səs saldı. Kitabın ünvanı elə budur ki, təxəyyülü komünitilər, ya məsələn, öz dilimizdə desək millətlər, çünki kitabın mətnində elə millətdən söz gedir. Bu durdu, dedi ki, bu millət anlamı, ən belə çox gözə çarpan anlamı təxəyyülü bir halda özünü gözə çarpır. Və elə onun da böyük bir dəlillərindən biri budur ki, deyirdi ki, bu insanların konkret halda bir anlamları yoxdur əldə ki, məsələn, neçə, Teydat baxımından nə qədər insan yaşayır ki, bunlar onu öz millətlərinin içində hesab edirlər. Fəqət xiyali bir amar ərqamla qabağa gedirlər. Ki, onun o teorisi eynən üst-üstə düşür bugün bu İran-Türki məquləsi ilə. Mən dedim də, bizim ələn Tehrandakı orada dostlardan ki, eşidirlər bərnaməni hətmən də zəh vuracaqlar, Xorasan türklərindən zəh vursunlar. İnsafən, yəni ədaləti nəzərdə alaraq, təəssübdən zaddan uzaq. O dövr əbərlərində, Tehranda məsələn o məntəqələr ki, biləxərə türk məntəqələri məlumdur da, nəm o Xaniyabaddan tutmuş, nəm Şəhriyardan o, tutmuş, bəli. Hamısı müşəxxəs bir şeylərdirlər. Əslən, orada bizə desinlə görək ki, əslən, bu məhəllələrdə yaşayan insanlar nə qədər ilgilənirlə bu türkçülüklə, bu məsələ ilə, türki dili ilə, məsələn. Yəni, Mənə bir nəfər bir neçə il qabaq şey eləmişdi, e-mail eləmişdi, orada quya bir PhD tezi istirdi yazsın bu türklərin zadın həqqində. Mən dedim, siz mənim nəzərimə gəl imkanat tapa bilsəniz, gedin belə bir təhqiq aparın. Məsələn, bu Azərbaycanlıların məsidləri var Tehranda məsələn. Gedin görün, onu nə cür adlandırmışlar. O da bir müqəddəmatı research eləmişdi, da bilmirəm, sonra indi imkanat yaratmadılar, nə cür yarıda qaldı. Bu dostumuzun da təhqiqatı göstərirdi ki, hətta Tehranda da o cür ki, türk mətrəh olub, heç o cür də Azərbaycançılıq daha çox mətrəhdir. Məsələn, bunun yazısına görə müxtəlif məscidlərin üstündə yazıbdı, nə məscid Azərbaycani, hay filan. Bəl. Ya yazır, məsələn, məscid mərəndi, hay sakin Tehran. Bəli. Məscid Ərdəbili, hay sakin Kərəc. Bəli. Yəni, istəyirəm deyəm ki, o milli vətənə, o coğrafiyaya önəm çox verilir ta ki, türkçülüyə. Bunlar da bir şeylərdir ki, sosioloji təhqiq gərək oluna da. Çünki təhqiqə zada yol yoxdur. Xiyalı halda dururuq, deyirik ki, 40 milyon türk. Və bunun da dalında yatan genə bir genetik baxışdır.
Məsələn, fikir eləyirik ki, elə sizin əmmə Əhməd bəy indi türkük, Çünay Xamenei'nin də dədəsi türkümüş, genetik baxımından, qan baxımından o da türkdür. Gətirir biz üçümüzü bir yerdə qoyur. Biz oluruq hamımız türkçi. Ay, qardaş, bu elmi bir baxış olmadı ki, axı. O elə özü bir adamdır ki, türkçülüyün pozulmasını orada fərman verir. Bə. Ya elə milyonlar o birisi. Elə o şikəncəkilər ki, Azərbaycanlıları bir gün ana dili istəmək üstündə dırnaqlarını çəkirlər, zindanlarda şikəncəlirlər. Onlar məyət türk deyirlər. Yəni, bu xiyali baxış ki, 40 milyon bizə təhvil verir, bunların hamısını qoşur, bir qabın içində gətirir, deyir, türk. Niyə? Çünki genetik baxımından bunlar quya türkdürlər. Bu cür görüşlərin yəni vəxti geçmiş. Elə həm dünya səthində, həm də o İran içində. Yavaş-yavaş biz də görək şəffafiyyət gətirək bu məsələyə. Görək nə istəyirik, kimə istəyirik, kim üçün istəyirik, vətənimiz haradır, milli vətən haradır, maraqlarımız haradır, Azərbaycanın mənfəəti nədədir? Doğrudur. Bizim yenə bütün vətənlə türkçülüyü bir-birindən ayırmaq olmur. Çün dediyimiz kimi bir-birinə bağlıdır. Ən azı azərbaycanlıların tərəfindən. Əsrimizin, siz biraz əvvəl siz də işarə elədiniz. Son 100 ilin içində, əgər biz böyük türkçüləri götürsək, Atatürkdür, Rəsulzadə siz ona işarə elədiniz. Hələ türkçülüklə məşhur olanlar. Və əqidəti, belə deyək, teorik baxımından qələmi ilə, yazıları ilə, türkçülüyün əsasları yazan Ziya Gökalp deyək. Bunların hamısının bir dənə müştərək nöqtəsi vardı. Türkçülərin, türkçülüyün əsasları bunlar quranlardılar, türkçülüyün əsasları quranlar. Hamısı türkçülüyü vətəndən başlayırlar. Hamısı əvvəl vətəni qurtarmaq istəyirlər. Atatürk bunu əməlində gördü, Məmməd Əmin Rəsulzadə bunu əməldə icra elədi. Ziya Gökalp da türkçülüyün əsaslarında yazır. Türkçülük deyir, turançılıqdan da, türkçülükdən də başlayır, deyir ki, bunların hamısı əvvəl deyir, türkiyəçilikdən başlayır. Biz əvvəl türkiyəçi olmalıyıq. Təəssüflə, bugünkü türkçülükdən danışanlar, hər dünyanın hər bir danışanları ki, Azərbaycançılığa qarşıdırlar. O qismətin deyirəm. Onlar dünyanın hər yerindən, hər sosiologdan kod və ya iştat gətirirlər. Əsil türkçülərdən danışmaq istəmirlər. Çünki orada girə düşürlər. Ona gedəndə bilirlər ki, uduzdular. Çünki Atatürk heç vaxt Türkiyəni buraxıb gedib Orta Asiyanı və ya Türkiyəni buraxıb gəlib Azərbaycanın qulağının dibində azad eləmək istəmədi. O dedi ki, əvvəl Türkiyə azad olmalıdır. Əhməd bəy, elə indi ki, Atatürkdən söz geçdi. İtfaqan elə Atatürkün öz mübarizəsinin zamanında da bu tip romantik və xiyalati türkçülər az dəyərdilər. Bəli. Bunlar dəyərdilər, gəlin gedək Kəbəni qurtaraq, bizim vəzifəmiz odur. Atatürk dedi, sənin Kəbən bugün İstanbulla Ankara'dır, gəl buranı qurtar. İndi siz diqqət eləyək, əgər o böyük kişinin bu bəsirət olmasaydı, bizimkilər də orada durub getsəydilər, şəmşir vırsaydılar Kəbə yolunda. İndi əriyib getmişlər də o ərəblərin içində necə ki vardılar. İndi adlarından zaddan adam görür ki, məsələn, türk adı zadı daşıyırlar, xalis ərəb olublar da. Çünki biləxərə orada gedib həzm olub da onun içində, məsələn. Yəni, o böyük kişinin bəsirəti orada özünü göstərdi. Dedi ki, sən Kəbə Ankara'dır, İstanbul'dur, kəm onu qoruyub görək nə qədər əldə eləyə biləcəyik. İndi o cür bir güclü dövlət məmləşət var Türkiyə adında. O olmasaydı, milli təməl, milli vətən anlamı, yəni o kişidə milli şüur olmasaydı, heç o Türkiyədən indi xəbər yoxudur ki, bölüşdür, necə ki, elə nəxşə o da bölüşdürsün, nə da? İndi bölünüb getmişdi, hamı da oturmuşdu öz yerində. Eyni məsələdir, elə Şumalı Azərbaycan da onun tayidir. Məmməd Əmin Rəsulzadənin və onun o, deməli, həmkarlarının, silahdaşlarının, fikirdaşlarının o bəsirətləri olmasaydı ki, Azərbaycanı bir milli vətən kimi görələ o zaman, heç indi bu gün Şumalı Azərbaycan deyə, Azərbaycan Cümhuriyyəti deyə də bir şey yox idi. Bölünüb getmişdi, bir tikəsini Ermənistan aparmışdı, bir tikəsini Gürcüstan, Rusiya, oyan biyan, heç saq qalmamışdı. Yəni, bunlar hamısı göz önündədir. Və Azərbaycan dövlətçiliyi əqidəsi də getmişdi, yəni onu yaratdı, deyək. Azərbaycan dövlətçiliyi əqidəsini, fikrini yaratmasıydı o zaman. İndi dediyiniz kimi, bəlkə o zaman ondan sonra Azərbaycana bir muxtar cümhuriyyət statusu da verməyəcəkdilər.
Tam doğrudur. O cür ki, o birisilər ki, təcrübəsində görürük, əl-ayaq eləyə bilmədilər, nə Çəçənistandı, Dağıstandı filan. Heç onlar bir şeydə əlləri də bir zat tutmadı. Yəni o siyasi bəsirət, şəffaflıq çox mühümdür bu cür mübarizələrdə. Elə bir tərəfdən də ki, birinci qədəm əyri atıldı, daha onu yığışdırmaq olmaz. Mübarizə yəni sürecində əslən hər şey itər, qarışar dəyər bir-birinə. Bir zaman adam ayılar görər ki, elə hərə özünə bir zat tapıbdır, bunun başı orada böşsüz qalıb. İndi bu da şəxsi bir məsələ olsa, şəxsi görüşlərimiz olsa, o ayrı bir məsələdir. Bir gün biz oturub millətçiliyi, nə dövlət millətçiliyi, nation state-izmi, filanı, filanı, nasionalizmi, bunların hamısını tənqid edərik. Mən el özüm də şəxsi yazılarımda həmişə tənqid edərəm. Vəli burada əxlaqi məsuliyyət var. Orada bir millət, Azərbaycan millətindən, bir xəlqdən söhbət keçir ki, sitəm altındadır, rasizmə məruzdur, daxili istismara məruzdur. Da onda biz gəlib, məsələn, gərək dünya görək nə cür gedibdir və hansı şəraitlər belə bir xalqın mənfəətinədir. O açıdan çıxış eləyək. Nəinki şəxsi öz amaclarımızı, ideolojimizi filanı, dünya görüşümüzü nəzərdə aldıqca bir millətə məsələn, çalışaq ki, məsələn, yol göstərək Allah eləməmişdən ki, o özü də elə heç əxlaqı baxımından düz çıxmaz. Demək sizin baxışınızdan mən belə görürəm ki, siz o təməl ki sözün əvvəlində də dediniz, bünövrənin birinci kərpicini əyri qoysam bütün əyri gedəcək, düz qoymağının tərəfdarısınız. Onu da siz vətən anlayışında və azərbaycançılıqda görürsünüz bizə gələndə. Ya Tam doğrudur, bəli. tam doğrudur. Yəni mənim nəzərimə İran içində bu gün milli mübarizədə hətta romantik türkizmin, hətta kültürel türkizmin istəklərinə ən maksimum halda yetişmək üçün olmalı olsa da gərək elə Azərbaycan milli vətən kimi, milli təməl kimi, görünə mübarizə qaynağı və mərkəzi kimi, görünə mərkəziyyət verə, güclər yığışa ora, o potensial bütövlükdə oradan qalxa. İndi o nə qədər ala bilsə bu haqları, o güc eləyə biləcək o alsın. O gücü, güc mərkəzini siz itirsəz, hər zat itib, Türkün də gücü bütün İran deyə bir coğrafidə səpələnib dağılacaq, elə həm teorik baxımından, nəzəri baxımından, fikri baxımından, həm də elə bu mübarizə baxımından. Gedəcək, düşəcək o birisilərin dalına. Əhməd bəy, məyə elə o inqilab zamanlarında yox idi. Nə qədər türklər, azərbaycanlılar qoşulmuşlar, kürd qruplarına, o yana, bu yana. Baxmayaraq ki, əslən vətənlərinə də çox saygıları vardı. Vəli səpələndilər və itdilər, dağıldılar, getdilər də o birisilərin arasındakı bunlar daha çox mütəşəkkil idilər, daha çox bəsir halda bilirdilər nə istəyirlər və vətənləri haradır və hansı torpağın yolunda mübarizə edirlər. Bəli. Yəni Azərbaycan düz deyilsə, Azərbaycanlılar gedib Hizbi Demokratın içində və ya komilənin içində mübarizə edənlər oldu. Fədailərlə, silahlı qüvvələrlə ki, Kürdistanda mübarizə edirdilər hakimiyyətin əleyhinə. Onların içində bir çoxlu azərbaycanlılar var idi ki, dediyiniz kimi o yolda mübarizə elədilər. Çünki bizim mütəşəkkil deyildik və vətən anlayışına o qədər önəm verməmişdik. Amma onlar vermişdi. Siz onu misal vurursunuz. Kamilən düz rəhmət bəy, o ata babalar demişlər, o yatan öküzünə duran öküzün bəli, məsəlidir. Bəli. Və elə sabah da o cür olacaq. Yəni o cərəyan ki, mütəşəkkildir. O cərəyan ki, mütəşəkkildir elə həm fiziki baxımından, həm fikri baxımından. Çünki fikir və teori də burada çox mühümdür. Teori əgər çaşbaş vursa, nə min arxın suyunu qata bir-birinə, müşəxxəs şəffaf halda bir rahəl qabağa qoya bilməyə, elə onun əməli halda mütəşəkkil edə biləcək qüvvələri də elə o gündə olarlar. Olacaq bu ikisi də elə bir-birinə qarışıqdır və çox da mərbutdur. Nəzərinizdə indi Güney Azərbaycanda bir milli mübarizə gedir və bu mübarizənin tələbləri var. Siz də tanışsınız, hamımız bilirik ki, azərbaycanlıların həm iqtisadi cəhətdən, kültürel baxımdan, dövlətçilik baxımdan bir millət olaraq bunların tələbləri vardır. Bu tələblərin müvəffəq olması üçün və ya bu tələbləri rahatçasına ələ keçirtmək üçün nə addımlar atılmalıdır? Dediniz, siz misal vurdunuz ki, həm zehni baxımdan, teori baxımdan gərək mütəşəkkil olsun, həm yəni təşkilatçılıq baxımından işarə elədiniz. Yəni bu baxımdan da əgər bir fikriniz olsa, buyurun, sonra sizin bu fikrinizdən sonra qısa bir ara alaq, o qısa deyəndə 7-8 dəqiqəlik ara alaq. Aradan sonra icazə versəz biz
həm də telefonlarımızı açıq qoyacaq, bəzi suallarla da qabağa gedək mümkün olursa. Qaşar, Məhməd bəy, elə az çox mətrah elədik məsələləri. Mənim nəzərimə birinci məsələ ilə bu axımda həmin bu söhbətlərdir, ən az o teorik baxımından, fikri baxımından. Bu söhbətlər qəşəng şəffaf halda davam etdirək, elə həm TV-dən, həm başqa media kanallarımızdan ki, görək o mövcud olan qruplar, təşkilatlar, perspektivlər Azərbaycan məsələsində nədir? Bunların zəif qüvvələri, deməli, güc qüvvələri, müsbət baxışları nələrdir? Bunlar tartışılsın, ta indi ki, yavaş-yavaş cəmiyyətimiz bu yolda qədəm atır ki, əməli halda mütəşəkkil olsun. Açıq gözlə və açıq baxışla görək ki, Azərbaycan millətinə mənfəət verə biləcək düşüncə və fikir hansıdır? Ta biz eləyə bilək özümüzü o cür fikirlərin arxasında mütəşəkkil eləyək və eyni halda da görək, bu fikirə yaxın başqa alternativ fikir hansıdır və necə bunlarla həmkarlığa girmək olar? Mənim nəzərimə, yəni, iş oradan başlayacaq. Bu çaşbaşlıqazada da deməli son qoymaq üçün elə birinci addım odur ki, təcziyyə təhlil məsələsidir. Elə onunla da həm zaman mütəşəkkil olmadı. Müntəqə mütəşəkkil olmadan qabaq elə o fikri təşəkkül gəlir ki, insicamlı bir halda biz nə istədiyimizi əvvəl bilək, milli vətənin anlamını düşünək və sonra o vətən yolunda hər hansı fikir və onun da dalısıca təşkilat, müəssər, müvəffəq qədəmlər ata bilir. Onun dalısında inşallah mütəşəkkil olaq. Çox təşəkkür edirəm, doktor. Biz qısa bir aradan sonra, yenə deyirəm, qısa ara deyəndə yenə də bizim 7-8 dəqiqəmiz olur. Aradan sonra yenə sizinlə birlikdə olacaq, həm vətənlərimizdən də eşidəcək, telefonlarımız da açıq olacaq. Çox sağ olun, doktor. Əziz həm vətənlərimiz, ara veririk, bizimlə qalın lütfən. Mən sizi görmək istəyirəm. Ürəyim kəsir sizdən ötəri. Ramazan niyə gəlmiyir? Ramazan, həm oğlu. Bakıdan gəlmişim, Bakıdan. Allah sağlıq versin. Aslanımı niyə deyə? Azərbaycan əsir. Nə qədər ki bir milləti 70 yerə bölənlər var. Nə qədər ki rütbə üçün, şöhrət üçün ölənlər var. Həm oğlumu çağır gəlsin, həm oğlumu Ramazanı. Ay gitsin. Hoş geldin. Ya Allah, bayramın mübarək olsun. Не задерживайся, проходите. Проходи, проходи. Yaşadık bu günü de Kudaya parmağı diyorlar. Ana bundan böyle çok göreceğiz inşallah. Çok şükür. Yine evinize geleceğiz. Bundan çok teşekkür edeceksiniz. Çok şükür.